Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. 100 mindən çox vergi borcu olan şirkət 155 minlik tender udub. Məlumatı yeni avaz yayıb. Saytın verdiyi məlumata görə Azərsu Açıq Səhmdar Cəmiyyəti daxili vəsaiti hesabına metal məmulatları satın alması xidmətinə görə Universal Pro Qapalı Səhmdar Cəmiyyətinə 154.967.39 qəpik ödəyəcək. Nizamnama kapitalı 2000 manat olan Universal Pro GSC-nin qanuni təmsilçisi Baxışov Ədalət Müsafiroğludur. GSC 8 fevral 2016-cı ildə dövlət qeydiyyatını alıb. 21 iyun tarixində olan məlumata görə Universal Pro GSC-nin dövlət büdcəsinə 106.686 manat 83 qəpik borcu var. Xatırladaq ki, vergi borcu olan şirkətlərin tenderdə iştirakı dövlət satın almaları haqda qanunun 6.2.5-ci maddəsinin tələblərinə görə qadağandır. Bakı Şəhər İcra Hakimiyyətinə verilən məlumata görə Buzovnada dəniz sahilindəki qanunsuz hasar və tikililər sökülür. Məlumatda bildirilib ki, dəniz sahili ərazisindəki vəziyyətlə bağlı Buzovna sakinlərinin müraciəti ilə əlaqədar bu ərazidə aparılan inventarizasiya zamanı müəyyən edilib ki, vaxtı ilə 10-15 il əvvəl burada bəzi insanlar tərəfindən dəniz kənarının hasarlanması, sahilə keçidlərin bağlanması, həmçinin qədim qayalıqların zibillənməsi hallarına yol verilib ki, bu da haqlı narazılıqlara səbəb olub. Bəzi yerlərdə sakinlər qansız olaraq əlavə torpaq sahələrini zəbd edərək öz həyətlərini birləşdiriblər. Həm də dənizin geri çəkilməsi ilə əlaqədar sahiliyana ərazilər genişlənib. Qeyd olunan qansızlıqların aradan qaldırılması eləcə də ölkə başçısı Prezident İlham Əliyevin Xəzər dənizinin sahil boyu ərazilərinin qanunvericiliyin tələblərinə uyğun olaraq bərpa edilməsi və insanların dəniz sahilinə sərbəst giriş-çıxışı təmin edilməsi ilə bağlı müvafiq sərəncamının icrası məqsədilə səhər saatlarından etibarən Bakı şəhər və Xəzər rayon icra hakimiyyəti kommunal qurumlarının texnikaları və işçiləri tərəfindən Buzovna qəsəbəsində sahiliyyənə ərazilərdəki qanunsuzluqların aradan qaldırılmasına başlanılıb. Təmizlənən torpaq sahələri çimərlik ərazilərlə birləşdiriləcək və əraziyə nəzarət artırılacaqdır. Eyni zamanda negativ hallara yol verilməsinin, ərazinin zibillənməsinin qarşısında alınması ilə bağlı vətəndaşlar arasında maarifləndirmə işlərinin gücləndirilməsi və pozuntulara yol verənlərin qanuna müvafiq qaydada cəzalandırılması nəzərdə tutulub. Baş nazir Əli Əsədov heyvan xəstəliklərinin diaqnostikası və profilaktikası üzrə baytarlıq tədbirlərinin həyata keçirilməsinin nəzarət edilməsi və bu məqsədlə hər bir heyvanı və ya heyvanlar qrupunu müşahidə etməyə imkan verən kənd təsərrüfatı heyvanlarının identikləşdirilməsinin aparılması qaydasına dəyişiklik edilməsi barədə qərar imzalayıb. Yeni qərara əsasən heyvanların identikləşdirilməsi fəaliyyəti sahəsində müasir informasiya, kommunikasiya texnologiyalarından istifadənin genişləndirilməsi ilə yanaşı, vahid sənədləşmənin tətbiq edilməsi, heyvan sahiblərinin identikləşdirilmək üçün bir heyvan üçün tələb olunan xərclərin azaldılması təmin edilib. İdentikləşdirilmənin nəticəsi olaraq yalnız şəhadətnamə veriləcək və baytarlıq pasportunun alınması tələb olunmayacaq. Əvvəlki qaydalar əsasən hər heyvan və ya heyvan qrupu identikləşdirilməli və identikləşdirilmə nəticəsində heyvan sahibinə baytarlıq pasportu və identikləşdirilmə haqqında şəhadətnamə verilməli idi. Baytarlıq pasportunun alınmasına görə isə dövlət rüsumu haqqında qanunda 20 manat dövlət rüsumu nəzərdə tutulurdu. Dəyişiklik nəticəsində hər bir heyvana görə baytarlıq pasportunun alınması zərurəti aradan qalxacaq və nəticədə dövlət rüsumu haqqında qanunda nəzərdə tutulmuş 20 manat məbləğində dövlət rüsumunun ödənilməsi tələb olunmayacaq. Bu isə öz növbəsində heyvan ətinə çəkilən xərcin azalmasına səbəb olacaq. Hazırda iri buynuzlu heyvanların, atların, dəvələrin ən gecə doğulduqdan sonra 4 ay müddətində donuzlar, qoyun və keçilərin 2 ay müddətində, damazlıq quşların isə 5 aylıq yaşında olduqda nişanlanması aparılmalıdır. Təklif olunan dəyişikliyə əsasən bütün kənd təsərrüfatı heyvanlarının doğulduqdan sonra 1 ay müddətində identikləşdiriləcək.
Ləğv edilmiş MTN işi üzrə məhkəmə prosesi davam edir. Bakı Hərbi Məhkəməsində hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə bu dəfə MTN-in İstintaq Baş İdarəsinin sabiq rəisi Mövlan Şıxəliyev, eyni zamanda keçmiş əməkdaşları Vüsal Əliyev, Yasin Məmmədov, sahib Ələkbərovun cinayət işinə baxılıb. İfadələr təqsirləndirilən şəxs Yasin Məmmədovun vəsadət əsasında elan olunub. O deyib ki, icraatlarında olan cinayət işləri üzrə Baş Prokurorluqdan verilən şifahi və yazılı göstərişləri icra ediblər. Sahib Əkbərov isə ona qarşı qaldırılan ittihamların saxta olduğunu deyib və bildirib ki, zərər çəkən qismində tanınan şəxslərdən hədə qorxu ilə pul almayıb, tələb etməyib və rüşvət almayıb. O, icraatında olan cinayət işləri üzrə birbaşa Baş Prokuror Zakir Qaralov və onun birinci müavini Rüstəm Usubovun şifahi və yazılı göstərişlərini icra etdiyini bildirib. Sahib Ələkbərov, sabiq Baş Prokuror Zakir Qaralovla onun birinci müavini Rüstəm Usubovun məhkəmə prosesinə şahid qismində dəvət edilməsini tələb edib. Bugün Əfqanıstanda 5.9 bal gücündə güclü zəlzələ baş verib. Yeraltı təkanların episentri Əfqanıstanın şərqindəki Xost vilayətindən 46 kilometr cənub-qərbdə, Pakistanla sərhəddə olub. Ən son məlumatlara görə baş verən zəlzələ nəticəsində 920 nəfər həyatını itirib. Gələn həftə Ukraynadan taxılın çıxarılması ilə bağlı İstanbulda görüş keçiriləcək. Görüşdə Rusiya, Ukrayna, Türkiyə və BMT nümayəndələri iştirak edəcək. Türkiyənin Milliyyət qəzetinin verdiyi xəbərə görə Türkiyə Müdafiə Nazirliyinin nümayəndə heyəti Ukraynadan taxıl ixracı üçün dəhlizin yaradılmasını müzakirə etmək üçün bu həftə Rusiya Federasiyasına səfər edəcək. Ukrayna prezidenti Vladimir Zelenski İstanbul konvensiyasının ratifikasiyası haqda qanun imzalayıb. Bu barədə o özünün Instagram səhifəsində məlumat verib. Zelenski məlumatında qeyd edib ki, İstanbul konvensiyasının ratifikasiyası haqda qanunu imzalayıb. Onun əsas mənası sadədir, lakin son dərəcədə vacibdir. Bu, qadınları zorakılıqdan və müxtəlif ayrı seçkilik formalarından qorumaq üçün bir öhdəlikdir. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 23-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Havanın temperaturu gecə 20-24, gündüz 30-34, Bakıda gecə 20-22, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-65% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacaq, arabir yağış yağacaq. Gözlənilir. Havanın temperaturu gecə 18-23, gündüz 30-35, dağlarda gecə 8-13, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.